Hər vaxtınız xeyr olsun dostlar. E, bu gün sizə danışacağım mövzu çox vacib özüdür. E, əslində bu barədə mən cəmi 1 video çəkmişəm öncələr, o da bu yaxınlarda. Diqqət etdinizsə, elə mən diqqətin özündən danışdım. Çünki bu günləri mənə ən çox gələn suallardan da biri budur ki, e, tamam bildik ki, dinləmə metodu əsasdır dil öyrənmək üçün, amma bizim diqqətimiz dağılır. Yəni 2-3 dəqiqə konsentrasiya oluram, sonra diqqətim dağılır. Mən dinləməyə də bilmirəm. Ona görə də hirslənirəm, əsəbləşirəm, həvəsdən düşürəm. Məsələ nədir, dostlar? İstəyərdim. Düzdür, o videoda mən seyzdə etmişəm əslində bu niyə baş niyə görə baş verir və bunun öhdəsindən necə gələ bilərsiz. Amma gəlin bu günlər bu məsələyə həmçində professionaların gözü ilə baxaq. Bu yaxınlarda oxuduğum bestseller kitablardandır, yəni ən çox satılmış kitablardan biri olan professor Cal Newportun yazdığı Deep Work, yani bizim bilmə belə tərcüməmiz ki, dərininə işləmək, çox diqqətlə işləmək kitabında yazıçı dərininə işləmək konseptini izah edir və həmçində sonra 4 cür texnika gətirir ki, Əslində işləmənin işləmənin növləri necə ola bilər? Mən bu günlər 14-ü barədə danışmayacağam, ikisi barədə danışacağam, çünki bizə lazım olan əsas budur. Və bu ikisinin adı birincisi monastik işləmə tərzi adlanır, ikincisi isə ritmik işləmə tərzi. Gəlin baxaq bunlar nədir, fərqlidir və sizin üçün hansı daha məqsədə uyğun ola bilər. Dostlar, monastik işləmə tərzi əslində bir növ daha professional olmuş insanlar üçündür. Onlar özlərini tamamilə, yəni 4-5 saat ərzində hər şeydən təcrid edirlər. Yəni hətta o otaqlarına kompüter gətirmirlər, telefon gətirmirlər. Yalnızca nə barədə işləyəcəklərsə, bir necə deyirlər, A4 vərəq, bir ruçka, bir də maksimum indi həmin vaxt onlara nə lazımsa, həmin o alət. Və 4 saat lü təbii ki arada bir 5-10 dəqiqə fasilə vermək şərti ilə 4 saat bütün konsentrasiyalarını ona verirlər. Yəni çı burada demək istəyir ki, biz bəzən düşünürük ki, 5 dəqiqə burada, 5 dəqiqə orada, 10 dəqiqə orada bu dünyada bir multi-tasking dediyimiz, yəni eyni vaxtda müxtəlif işləri görmək yaxşı şey sayılana bilər, amma heç də bu belə deyil. Çünki sən bir insanın beyinləri də bir-bir kanallar kimi. Yəni bir kanaldan digər kanala çevirəndə o müəyyən qədər arada vaxt gedir ki, sən konsentrasiya problemini həll edəsən. Ona görə də məsələn bir iş üzərinə tam fokusu versən, 4 saat ərzində 3 saat ərzində, bu indi sizə məsələn 2 saat görürsə, bunu 2 saat edə bilərsiniz. Hər şeydən özünüz tərciz tərc edin və yalnız işə fokuslanın. Məsələn mən öz həyatımda bunu deyə bilərəm, mən edirəm bunu xüsusilə səhər saatlarında, saat hər gün 7-dən 10-a qədər, bəzən 11-in yarısına qədər tamamilə deep work, yəni dənizdə gəzə özürəm, yalnızcə qulağımda dinləmə və işləyirəm. Qutardı. Həmin saatlarda gələn zəngələrə cavab vermirəm, həmin saatda gələn mesajlara da cavab vermirəm. Təbii ki, force major hallar istisna olmaqla. Amma ikinci işləmə, dərində işləmə növü isə ritmik addanlı dostlar. Amma ritmikin özünün də, yəni üstünlükləri ondan ibarətdir ki, siz artıq dayanmadan 4 saat deyil, məsələn 45 dəqiqə işləyə bilərsiniz, sonradan bir neçə saat ara belə verə bilərsiniz. Sonradan günorta məsələn 45 dəqiqə işləyə bilərsiniz. Yenidən ara verə bilərsiniz, başqa işlərlə məşğula bilərsiniz və axşam saatlarında 45. Diqqət eləsəniz, burada ə, düzdür, məsafələr çoxdır arada. Lakin bir şey unutmayın ki, həmin 45 dəqiqədə siz sözün əsl mənasında işləməlisiniz. Yəni bu insanlar üçündür ki, ola bilsin səbirsizdir. O, xüsusilə yenidən başla, yeri başlayan insanlar üçündür ki, mən başa düşürəm bu günləri ingilis dilini sıfırdan başladı işlədi. 4 saat, 4 saat, bir neçə gündən sonra insan bezəcək. Amma görə bu sistem sizə daha çox uyğundur, düşünürəm. 45 45 45, amma o 45-lərdə yenə deyirəm, nəzər ki, Morastikdə hər şeydən özünü təcrid elədi. Siz də bu metodu sınayın dostlar. Məsələn, mən daha öncələr Yəni özüm adını bilməsəm də hal-hazırda bildim onadımı ritmik sistemdə işlədirmişəm. Çünki 45 dəqiqə işləyirdim. Əslində 1 saat ərzində dəyişirdi o. Sonradan ara, məsafə, işlərim davamca gedirdim. Daha sonra 1 saat eyni qayda ilə günorta və 1 saat eyni qayda ilə axşam. Əslində alacağınız effekt, mən deyim, birdən sonra istər monastik olsun, istər ritmik olsun, eyni olacaq dostlar. Sadəcə olaraq, yəni insan ə, tiplərinə görə bu işləmə tərziləri də böyükdür. Hər ikisi də deep work sayılır. Hər ikisini də yazır ki, deep work, yəni dərində işləmək olaraq təsvir eləyir dostlar. Ona görə də bu diqqət dağınıqlığının belə deyim ən gözəl müalicəsi dostlar budur. Çalışın, tətbiq edin və çox yox 3 aydan sonra hər iki texnikada da siz effekti görəcəksiniz. Hər birinizə uğurlar olsun. Sağ olun.